Eşidirsiniz də yəqin səsi. Deməli bu nə problemdir? Ulduzu vaxtında dəyişməyəndə görürsünüz nə vəziyyətdədir ulduz. Ulduz normalda belə olmalıdır. Ulduzu vaxtında dəyişməyəndə ulduzun qırıntıları görürsünüz gəlir girir. Burada altında podşivnik var görürsünüz. Bu podşivnik başlayır qıcıldamağa. Onda jurulu sağa sola döndürəndə qıcıltı səsi eşidirsiniz. Yəni gördüyünüz kimi. İndi mən sizə o səsi normalda maşın üstünə gələndə də onu da göstərəcəm, qoyacam videolara. Belə normalda amma salamatda indi bizdə var idi, qoymuşuq. Səs yox. Yağ kimi işləyir. Daha belə olmalı. Bu qanundan satışda yoxdur. Yəni ayrıca satılmır. Hazırda dəyişən ulduzdur. Bizim əlimizdə var idi deyə qardaşlar bəxt gətirdi. Dəyişirik, düzələcək. Normalda belə hal olanda zbor elektroslitil dəyişilir. Bunda ulduzu taqqıldağı dəyişir. Yəni bu vəziyyətə gətirib çıxartmayın ki, yəni bu içinə dolsun, dağılsın, başlasın qıcıldama. Belə şey dedim, biləsiniz, mariflənəsiz. İzlədiyiniz üçün təşəkkürlər.